Peynirli bulka resepti. Ye dedim ki, istifade ettiğim stakan ölçüsü 200 ml'dir. Qaba əli yandırmayacak istilikdə 1 stakan su və yarım stakan süd əlavə edirəm. Üzərinə 1 dolu yemək qaşığı maya və 1 yemək qaşığı şəkər tozu əlavə edib qarışdırıram. 5-10 dəqiqə mayanın qabarmasını gözləyirəm. Üzərinə 1 ədəd yumurta və 1 yumurtanın ağını əlavə edirəm. Sarısını üzəri üçün ayırdım. 1 çay qaşığı duz, yarım stəkan duru yağ əlavə edib qarışdırıram. Dörd stəkan un əlavə edirəm. Qarışdırıram. Beşinci stəkan unu az-az əlavə edərək yoğururam. Qalan undan azacıq dəzgaha səpib, hamar xəmir olana dək yoğurmağa davam edirəm. Qeyd edim ki, bu tip bişintilərdə hər zaman unu az-az əlavə edin, çünki unun keyfiyyətinə görə miqdarı dəyişə bilir. Hazırladığınız məmulatın yumşaq olması isə yoğurduğunuz xəmirin yumşaqlığından asılıdır. Hamar ələ yapışmayan çox yumşaq xəmir olmalıdır. Qabı azacıq duru yağla yağlayıram. Təkrar göstərmək istəyirəm. Yumşaq, çox hamar, ələ yapışmayan xəmirdir. Xəmiri yuvarlayıb qaba yerləşdirirəm. Üzərini streçlə örtüb 2 qatı qabarana dək mayalanmasını gözləyirəm. Xəmir mayalandı. Havasını alıram. Mandarin büyüklüyündə 14 ədəd kündə edirəm. Kündələri 5 dəqiqə gözlədirəm. Bu arada içlik üçün 200 qram ağ inək pendirini əzirəm. Üzərinə xırda-xırda doğradığım 2-3 sap şüyüd və cəfərini əlavə edirəm. Bu tamamilə zövqə görədir. İlk hazırladığım kündədən başlayıram. Əlimlə nəlbəki böyüklüyündə yayıram. İçlikdən yerləşdirib bükürəm. İçlik olaraq istədiyiniz içlikdən istifadə edə bilərsiniz. Yağlı kağız sərdiyim soba listinə yerləşdirib, üzərini mətbəx dəsmalı ilə örtürəm və 1 saat mayalandırıram. Sonda üzərinə çəkmək üçün 1 ədəd yumurta sarısına 1 yemək qaşığı süd və yarım çay qaşığı şəkər pudrası əlavə edib qarışdırıram. Qeyd edim ki, şəkər pudrası və südü üzərinin daha yaxşı qızarması üçün əlavə edirəm. Mayalanan bulkaların üzərinə çəkirəm. Zövqümə görə üzərinə küncüt səpirəm. Əvvəlcədən 190 dərəcədə 600 rejimdə qızdırdığım sobada üzərləri qızarana dək bişirirəm. Bulkalar bişdi. Üzərini dəsmal ilə örtüb soymalarını gözləyirəm. Çox yumuşaq, pambıq kimidirlər. Balacaların qida çantası, həmçinin səhər yeməyi üçün də idealdır. Hazırlayan hər kəsin bəyənəcəyinə zəmanət verirəm. Videomu bəyənməyi, kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.